Hər vaxtınız xeyir, AR1-24-də gündəmə baxırsınız. Bu dəfəki müzakirəmiz Birləşmiş Ştatlarla Azərbaycanın və Türkiyənin münasibətlərinin hansı istiqamətdə gedəcəyini əhatə edəcək. Münasibətlər dəyişə bilər və burada səbəbkar Bidenin, Joe Bidenin özü ola bilər. Ona görə ki, Birləşmiş Ştatlar Prezidentinin çıxışı gözlənilir və bu çıxışda o dırnaqarası erməni soyqırımı ifadəsini işlədə də bilər, işlətməyə də. Məsələnin tarixini bilmək bu məsələdə vacibdir. 78-ci ildə ilk dəfə sabiq Birləşmiş Ştatlar Prezidenti Jimmy Carter 1915-ci ildə Osmanlı Türkiyəsində baş vermiş hadisələrlə bağlı çıxış edib və məsələ proses bundan başlayıb. Bill Clintonun prezidentliyi dövründən isə bu hər il aprelin 24-də təkrarlanan bir dırnaqarası ənənəyə çevrilir. Studiyamızın qonağı isə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdiri Cavid Vəliyevdir. Cavid müəllim, hər vaxtınız xeyirli olsun. Sağ olun. Cavid müəllim, Biden hələ prezidentliyə namizəd olan vaxtı siz daha yaxşı bilirsiniz. Onun seçki qabalı kampaniyasında müxtəlif şüarlar səsləndirirdi. Onlardan biri də elə 1915-ci ildə baş verən güya ki, erməni soyqırımı kimi adlandırılır. Bu, buna aid bir cəfəng qətnaməni qəbul edəcəklə bağlı verdiyi bir vəd idi fikirlər arasında. Amma Barack Obama ya da o vaxtı təzyiqlər var idi. Barack Obama da demişdi ki, mən bu məsələni səsləndirəcəm. Amma 8 il ərzində o sırf soyqırımın sözünü işlətməmişdi ermənilərlə əlaqədar. Bəs necə fikirləşirsiniz? Bu dəfə Biden bu addımı ata bilər təbii ki, atmaya da bilər. Atacaqmı? Bu məsələ əslində soyqırım hadisəsinin tanınıb-tanınmaması, qəbul edib-alınmaması bir hüquqi bir məsələdir. Yəni bir soyqırım bir hadisənin soyqırım olaraq tanınması üçün bunun beynəlxalq məhkəmənin qurulacaq ad hoc məhkəmənin və ya hər hansı beynəlxalq ədalət məhkəməsinin bu bir hadisənin soyqırım olaraq tanınması lazımdır ki, bunun hüquqi nəticələri olsun. Və bunun da nümunələri var. Məsələn, 2-ci Dünya Müharibəsindən sonra Nürnberg məhkəmələrində Yahudi soyqırımının tanınması və ya Srebrenitsada həyata keçirilən soyqırımın tanınması və bənzəri hadisələr də var. Bu səbəbdən indiyə kimi bir neçə ölkələrin rəhbərlərini və ya parlamentlərini 1915-ci il hadisələri haqqında verdiyi açıqlama sadəcə mövqə bildirməkdən ibarətdir. Yəni, bu hüquqi bir nəticə yaratmır. Digər tərəfdən bunun hüquqi bir nəticə yaratmağı üçün Türkiyənin də bunu qəbul eləməlidir. Yəni, bunu demək istəyirəm. Bidenin bu addımı siyasi bir addımdır. Və digər ölkələrin də parlamentlərinin qərarları siyasi qərarlardır. Bunlar da siyasi deyəndə nəyi nəzərdə tuturuq? Ya Türkiyə ilə iki tərəfli münasibətlərdəki məsələlərə görə qərar verirlər, ya da ki, region siyasətləri çərçivəsində, xüsusən Amerika region siyasəti çərçivəsində bu məsələni siyasiləşdirib. Bir də bunun Amerikan daxili siyasəti məsələsi var. Fikir verin, Obama da, Biden da bu məsələdəki fikirlərini prezident olduqdan sonra yox, prezident namizədi olduqları vaxtı açıqladılar. Yəni, Amerikada yaşayan erməni lobbisinin, güclü olan erməni diasporasının və ona dəstək verən erməni lobbisinin dəstəyini almaqdır. Çünki erməni lobbisinin, diasporasının bunun uzun illərdir, bir 100 ilə dayanan bir fəaliyyəti var. Burada onların fəaliyyəti və üstə gələk bu dövlətlərin Amerikanın regiona Türkiyə ilə maraqlarının zidləşməsi son dövrlərdə və eyni zamanda daxili siyasətdə müəyyən qruplar, Amerikan daxili siyasətində son dövrlərdə müəyyən qruplar var ki, o da Türkiyəyə qarşı öz mövqələrini ortaya qoyurlar. Bu, FETÖ əməliyyatından sonra oradakı onun Türkiyəyə qarşı fəaliyyətləri, istər PKK-nın dəstəkçiləri olsun, istər Yunan lobbisinin olsun, istər Türkiyə ilə düz getməyən liberalların olsun. Bütün bunların hamısı Kongresdə, Senatda, Nümayəndələr Palatasında bunlar ikisi də alt qanadlardır və eyni zamanda demokrat Bidenin bu istiqamətdə bir siyasi vasitə olaraq Türkiyəyə qarşı istifadə olunmasını eləməyinə səbəb olur. Çox maraqlı bir faktdır. Məsələn, Joe Biden deyir ki, mənim xarici siyasətimin əsasını insan hüquqları təşkil edəcəyi. Bir tərəfdə biz bildik ki, insan hüquqlarına Amerika xarici siyasətində həmişə bir təsir mexanizmi olaraq istifadə edibdir. Digər tərəfdən insan hüquqlarını öz xarici siyasətin prioriteti halına gətirən və bu səbəbdən 1915-ci il hadisələrini dırnaqarası soyqırım olaraq tanıyacağını elan edən
Biden administrasiyasının Xarici İşlər Naziri Xocalı'da soyqırım törətmiş Ermənistanın baş nazirine zəng elir. Nikol Paşinyana zəng elədi keçdiyimiz günlərdə. Hansı ki o Ermənistan Azərbaycan ərazilərini işğal eləyibdi. Və bu artıq bizlərdə olsun, Türkiyədə olsun, dünyada tərəfsiz insanlarda olsun belə bir sual yaradır. Həqiqətən mi insan hüquqları məsələsi Biden administrasiyası üçün prioritet olduğu üçün mi bu məsələni gündəmə gətirir? Əlbəttə ki, xeyr. Bu sadəcə siyasi bir məsələdir. Dediyim kimi, seçkilərdən əvvəl gündəmə gətirməyinin səbəbi Amerikan daxili siyasətində erməni lobbisinin və diasporasının dəstəyini, maddi və siyasi dəstəyini əldə eləmək idi. İndi də vaxt çatıbdır o məsələdə mövqeyini bildirmək. Obama demədi, soyqırım demədi, çünki Obama dövründə Türkiyə ilə 2014-2015-ci illərə qədər Obama administrasiyası ilə Türkiyənin yaxşı münasibətləri var idi. Hətta deyim sizə, 2015-dən sonra Obama administrasiyasında olan Biden münasibətləri davam elətdirdi Türkiyə ilə. Yəni, Obamanın şəxsi ilə müəyyən problemlər yarandıqdan sonra Biden özü davam elətdirdi. Yəni, Bidenın Türkiyə ilə bir münasibətləri var idi. Və Obama o dövrdə soyqırım demədi, çünki yaxın şəkdə Türkiyə ilə münasibətlərə ehtiyacı var idi. Və bu çərçivədə Türkiyəni özündən daha da uzaqlaşdırmaq istəmədi. Amma Biden hakimiyyətə gəldiyi gündən etibarən görürük ki, Türkiyəyə çox daha məsafəli davranır. Haqlıdırmı? Məncə, haqlı deyil. Nəyə görə haqlı deyil? Onlar əlbəttə şikayət edirlər özlərinə görə ki, Türkiyə müttəfiqlik anlayışına zidd olan xarici siyasətdə addımlar atır. Türkiyə regionda Amerika ilə bir çox məsələdə fikir ayrılığındadır. Amma bu Türkiyənin günahı olduğunu mən şəxsən düşünmürəm. Çünki Türkiyə də dəfələrcə şikayət edib ki, bizim NATO-dakı müttəfiqimiz Amerika Suriyada PKK-nın siyasi qolu olan YPG-PYD-ni dəstəkləyir, onun əlaqələrini davam elətdirir. Hansı ki, PKK terror təşkilatıdır və bu tanınmış bir terror təşkilatıdır. Və Türkiyə tələb edib dəfələrcə ki, bu məsələdə dəstəyimizi PYD-YPG-dən çəkin, PKK-nın Suriya qolu olandan çəkin, amma buna qulaq asmayıblar. Və digər məsələrdə, məsələn, S-400 məsələsində. Yəni, Biden administrasiya dövründə siyasi münasibətlər bir az daha fərqlidir. Məsələn, Barack Obama prezident seçildikdən sonra ilk xarici səfərlərindən birini Türkiyəyə elədi, amma Biden hələ də Erdoğanla, prezident Erdoğana zəng eləməyibdi və onunla hər hansı bir kontaktı olmayıbdı. Bu mənada indiki siyasi münasibətlərlə o dövrki siyasi münasibətlər bir az daha fərqlidir. Deyərdim ki, bu məsələyə ən çox təsir eləyən hadisə siyasi münasibətlərdir. Yəni, hüquq deyil, ədalət deyil, insan hüquqları məsələsi deyil, deyildiyi kimi. Bu daha çox Amerika-Türkiyə iki tərəfli münasibətləri, Amerikanın regional siyasətindəki mövcud vəziyyət. Çünki Amerika istəyir ki, Türkiyə onun istədiyi kimi davransın siyasi olaraq, onun istədiyi kimi hərəkət eləsin. Amma Türkiyə son dövrlərdə daha çox çox vektorlu, daha müstəqil xarici siyasət həyata keçirmək istəyir. Əlbəttə, bu da xoş qarşılanmır. Məsələn, müdafiə sənayesi sahəsində daha müstəqil hərəkət eləməyə çalışır və bu da onlar tərəfindən xoş qarşılanmır, bir mənalı qarşılanmır. Yəni, siyasi məsələlər bu hadisəyə daha çox təsir edir. İndi sabah Biden soyqırım deyəcək mi, deməyəcək mi, onu açıqcası mətbuata, xarici mətbuata, bilirsiniz, bu məsələnin müzakirə olmağına səbəb New York Times-ın, Washington Times-ın, Washington Post-a administrasiyadan verilən gizli mesajlar oldu. Amma orada verilən mesajlarda da görürük ki, tanıyıb tanımayacağı və ya soyqırım sözünü deyib deməyəcəyi biraz sual altındadır. Yəni, o hələ deyirlər ki, tam qərar verməyibdir bu məsələdə. Amma əgər soyqırım demiş olsa belə, bu siyasi bir qərardır dediyimiz səbəblərdən. Çünki dediyim kimi, bir hadisənin soyqırım olub olmayacağına qərar veriləcək instansiya məhkəmədir, beynəlxalq səviyyədə qurulacaq bir məhkəmədir. Yəni, hər hansı dövlət başçısının deməyi, hər hansı parlamentin deməyi bu deyil. Bu deyil. Yəni, burada tarixçilər və beynəlxalq hüquq qərar verər. Bir faktı da demək istəyirəm ki,
Hələ 1985-ci ildə bu məsələlər o dövrdə də aktiv şəkildə müzakirə olunurdu. Kıbrıs məsələsi səbəbiylə Türkiyə ilə Amerika arasında münasibətlərdə gərginlik var idi. Amerikada 69 yaxın şərq üzrə tarixçi professor bir bəyannamə yazmışdı və elan eləmişdi ki, bu hadisə soyqırım deyil. Yəni, bunu soyqırım olaraq tanımayın. Yəni, tarixçilər, yaxın şərq üzrə mütəxəssislər, əgər bunun belə olmadığını iddia edirsə, siyasətçilər, əgər bu məsələdə tərsinə qərar verirsə, demək ki, bu siyasi bir sırf məsələdir. Siyasi yəni, ya sabahki veriləcək qərar da siyasi bir qərar olacaqdır. Bəli, Cavid müəllim, siz bir neçə maraqlı məsələlərə toxundunuz. Məsələnin siyasi prizmadan bir baxsaq, təbii ki, siyasi cəhətdən verilən qərar, yəni Bidenin sizin barəsində danışdığınız verəcəyi qərar ya deyəcəyi söz, əgər deyəcəksə təbii ki, bunun altında tarixi faktlar oturmur bu dəqiqdir. Yəni, təbii ki, siyasi faktor ola bilər. O ki, qaldı Türkiyənin Birləşmiş Ştatlar münasibətləri məsələsi bir maraqlı məqama da toxunduz. Misal üçün, hərb sənayesi cəhətdən Türkiyənin sərbəst fəaliyyət göstərməsi, S-400-lər məsələsi, o da yenə də biraz əvvəl sizin qeyd etdiyiniz kimi, Birləşmiş Ştatlardan qaynaqlanan konflikti məsələ idi. Çünki Türkiyə bir neçə il əvvəl Patriot raketlərini istəyir. Hava hücumundan müdafiə sistemini qurmaq istəyir bir ölkə. Əgər verilmirsə, təbii ki, bu ölkə öz alternativlərini axtaracaq. Türkiyənin prezidenti ilə görüşə gəlincə isə son görüş, sənirəmsə, dünənləri iqlim dəyişkənliyi ilə bağlı onlayn konferansda oldu. Orada da 40 prezident Biden də daxil olmalı. Hər biri sırf bu məsələdən danışdılar, amma digər kontekstdən kənara çıxmadılar. Əlbəttə, yəni, birbaşa kontakt olmadı. Bəli, bəli, ümumi fikirləri idi belə. Və bu arada Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bir fikir bildirib Bidenin sabahki ehtimal olunan danışığına dair. Deyib ki, Bidenin beynəlxalq hüquqa hörməti varsa, Birləşmiş Ştatlar Prezidenti erməni soyqırımı ifadəsini işlətməkdən çəkinməlidir. Bunu Türkiyənin təbii ki, rəsmi fikridir və bu fikir elə Azərbaycanın fikri ilə də üst-üstə gəlir. Amma digər tərəfdən isə biraz əvvəl dediniz ki, bəzi qüvvələr var ki, erməni lobbisi ilə əlaqəli formada işləyir və yaxud da erməni lobbisi onları hansısa formada şirinikləndirir və digər məqamlar. Bəzi senatorlar var, kongresmenlər var ki, Joe Bidenə hansısa formalarda təzyiq göstərirlər ki, bu sözü desin, ki, yəni bu ənənə olaraq qalır və bu ənənəni davam etdirmək lazımdır. Bunun səbəbini, hansı səbəbləri var? Sırf erməni lobbisi ilə əlaqəli olan səbəblərdir, yoxsa burada digər məsələlər də var? Burada hər iki səbəb var. Həm erməni lobbisi və diasporasının orada göstərmiş olduğu fəaliyyət, daxili siyasətdə o seçilən kongresmenlərin erməni lobbisi və diasporasına olan dəstəyinə olan ehtiyacı. Məsələ, Bidenin özü də hələ prezident olmamışdan əvvəl, kongresmen olanda 1915-ci il hadisələrini soyqırım olaraq tanınması üçün layihələr vermişdi, iştirakçısı olmuşdu. Hətta Amerikanın vitse-prezidenti Kamal Harris də bu məsələlərdə aktiv iştirak edən insanlardan biridir. 2019-cu ildə 1915-ci il hadisələrini soyqırım olaraq tanınması üçün layihəni verən Menendez'dən Tom Cruise'la bir yerdə layihəni, Ted Cruise'la bir yerdə üzr istəyirəm, layihəni təklif edən kongresmenlərdən biri olmuşdu. Bu səbəbdən həm kongresmenlərin, həm Kamala Harris'in bir ciddi bir təsiri olduğu düşünülür. Çünki 21 apreldə 100 kongresmen bir məktub yazdı Joe Biden'a və onlar 1915-ci il hadisələrinin soyqırım olaraq tanınmasını istədi. Mart ayında da 38 kongresmen yazmışdı. Yəni, bu, gedərək artan bir proses olaraq davam edir və dediyim kimi, bunlar bir daxili siyasətdə də bir rolu vardır. Amma burada sırf bir Türkiyə düşmənliyinin olduğunu da deyə bilərik. Çünki biz davamlı olaraq görürük ki, hüquq dediniz, məsələn, bir soyqırımın cəzalandırılması və önləndirilməsi haqqında müqavilə 1948-ci ildə qəbul edilibdir. Bu hadisələr, erməni soyqırımı olduğu iddia olunan hadisələr isə 1915-ci ildə törədildiyi iddia olunur. Yəni, 48-də qəbul olunan beynəlxalq hüquq qərarı 1915-ci ilə şamil oluna bilməz. Çox tuman 2-ci dünya müharibəsi, Holokost da. Bəli, o Holokost üçün hazırlanan bir müqavilə idi. Lemkin hazırlamışdı onu. Və 1915-ci il hadisələrinə o şamil oluna bilməz. Baxın, ermənilər beynəlxalq hüquq cəhətindən əlləri
olduqca zəifdir. Ve bunu zəif olduqlarını bildikleri üçün məsələni hüquqi cəhətdən gündəmə gətirmirlər. Daha çox parlamentlər səviyyəsində siyasi olaraq gündəmə gətirirlər. Ve hətta hüquq Türkiyənin lehinədir. Biraz əvvəl qeyd elədik, yəni həm 1948-ci il beynəlxalq müqaviləsi 15-ə şamil oluna bilməz, həm bir hadisənin soyqırım olub olmamasını müəyyənləşdirmək üçün məhkəmə qərarı olmalıdır. Məhkəmə qərarlarına baxırıq ki, məsələ 2015-ci ildə Avropa İnsan Hüquqları Məhkəməsinin üst instansiyasının bir qərarı var. Yəni, o deyir ki, 1915-ci il hadisələri soyqırım olaraq adlandırmaq olmaz. Yəni, qərar belədir. Yəni, kim istəyir soyqırım desin, kim istəyir soyqırım demesin. Yəni, hüquqi olaraq demir ki, bu soyqırımdır. Çünki bu tarixçilərin təməli yoxdur. Ayrıca Amerikada da belə bir hadisə baş vermişdi. 2000-ci illərdə Kaliforniya ştatının məhkəməsi də yəni, bunun soyqırım olmadığına, bu mənadakı, yəni, bu məhkəmənin səlahiyyətində olmadığına qərar vermişdi. Hətta, bilirsiniz, Fransada belə bir qərar var idi ki, soyqırımı inkar eləyənlər cəzalandırılsın. Yəni 1915-ci il hadisələrini soyqırım olduğunu inkar eləyənlər cəzalandırılsın. Sonradan 2017-ci ildə Fransanın Konstitusiya Məhkəməsi bu qərar, Fransa parlamentinin qəbul eləmiş olduğu bu qərarı ləğv elədi. Yəni hüquqi cəhətdən bu məsələdə Türkiyənin əli olduqca güclüdür və bunu da Çavuşoğlu bilir və bu mənada deyir ki, əgər hörməti varsa bütün hüquq Türkiyənin lehinədir və 1915-ci il hadisələrinin, məsələnin tarixi tərəfini bir tərəfə qoyuruq. Yəni, tarixən də bu soyqırım deyil, hüquqən də soyqırım olmadığının qərarları var ortada. Əgər Biden'ın hüquqa hörməti varsa, buna bu şəkildə yanaşmalıdır. Bəli, siyasi yanaşmadır. Biraz əvvəl dəfələrcə bunu qeyd elədim. Siyasi yanaşmadır. Çünki bir qatı Türkiyə düşmənliyi var. Bəzi qrupların Türkiyənin müstəqilləşməyindən narahatçılığı var. Türkiyənin rolda regionda proaktiv bir xarici siyasət həyata keçirməyindən narahatçılığı olanlar var. Məsələn, Amerikanın dərin dövlətində belə bir düşüncə var ki, Türkiyə bu qədər müstəqilləşməməlidir. Amma digər Türkiyəyə düşmən olan qruplar isə Türkiyənin regionda aktivləşməyindən narahatdır. Məsələn, Şərqi Aralıq dənizində Türkiyənin öz maraqlarını aktiv şəkildə qorumağından narahatdırlar. Suriyada eyni şəkildə, Liviyada eyni şəkildə və eləcə də Azərbaycana dəstəyindən olduqca narahat olan qruplar var ki, Azərbaycana bu dərəcədə dəstək verməsi Azərbaycan ərazilərinin işğaldan azad olunmasına, Türkiyənin siyasi mənəvi dəstək verməyindən narahat olan qruplar var və bunu bu şəkildə gündəmə gətirirlər. Yəni, qısacası məsələ həm Amerikan daxili siyasətinin təsiri var, məsələnin həm Türkiyəyə qarşı düşmənçilik mövqeyində olan qrupların təsiri var. Yəni, Türkiyənin regionda artan rolunun təsiri var. Yəni, Türkiyənin müstəqilləşməyindən artan rolundan narahat olan tərəflərin, qrupların təsiri var. Amma bu məsələ xüsusən düşünürəm ki, heç də Amerikanın regionda roluna müsbət təsir göstərməyəcəkdir. Çünki Amerika hər zaman istər Cənubi Qafqazda, istər Mərkəzi Asiyada, istər Yaxın Şərqdə, istər Balkan ölkələrində Türkiyə hər zaman Amerikanın müttəfiqi olubdur və Türkiyə Amerika ilə bu məsələlərdə ortaq hərəkət edibdir. İndiyə qədər ki, son illərdə olan fikir ayrılığı belə bir açıqlamadan sonra daha da dərinləşəcəkdir. Və mən elə düşünürəm ki, Türkiyə əvvəlki Türkiyə deyil ki, daha çox Amerikaya və ya qərbə ehtiyacı olsun. Bir neçə son ildə məncə Türkiyə bunu sübut elədi və müstəqil şəkildə ayaq üstə dura biləcəyini göstərdi. Məsələn, F-35-lərdən layihəsindən çıxartdılar və bugünlərdə rəsmi olaraq qərar gəldi. Artıq Türkiyə öz milli təyyarəsini istehsal eləmək istiqamətində aktivliyini artırdı. Necə patriotları vermədilərsə, vermədikləri üçün S-400-ləri aldılar və özlərinin yavaş-yavaş raket sistemini inkişaf elətdirirlərsə, məsələ, pilotsuz uçuş aparatlarını istehsal elədilərsə və bundan aktiv şəkildə istifadə elədilərsə, həm PKK terror təşkilatına qarşı mübarizədə istifadə elədilərsə, bundan sonra da düşünürəm ki, Türkiyə müstəqilləşmə istiqamətində daha çox hərəkət eləyəcək və mən düşünürəm ki,
Amerika daha çox Türkiyəni itirəcəkdir. Əlbəttə ki, müəyyən çətinliklər olacaqdır. Çünki keçdiyimiz 60-70 illik keçmişə dayanan bir qarşılıqlı asılılıq var. Türkiyənin Amerika xarici sərmayənin Türkiyədəki yatırımları var. Hərbi sənayədə asılılıq var, ticarət əlaqələri var. Amma mən bu çox asan da olmayacaqdır, amma 10-15 il ərzində Türkiyənin bu asılılığı bu şəkildə davam etməsi halında asılılıqdan qurtulacağını və daha müstəqil şəkildə ayaqda dura biləcəyini, bundan daha çox Avro-Atlantik ittifak zərər görəcəyini düşünürəm. Yəni bunu görməlidir Amerika, buna qərar verməlidir. Yəni bu qərar Türkiyənin Rusiyayla münasibətlərinə zərər verməyəcəkdir. Türkiyənin Rusiya münasibətlərinin daha da yaxınlaşmağına səbəb olacaqdır. Bu məsələ Türkiyənin daha proaktiv olmağına səbəb olacaqdır. Türkiyənin artıq müəyyən mənada dəstəkləyən ölkələr də var. Çünki artıq tək qütüblü dünya sistemi yoxdur. Çox qütüblü bir dünya sistemi var və Türkiyənin bu çox qütüblü dünya sistemində Amerikanın gücü əvvəlki qədər yoxdur və bu digər dövlətlər də Türkiyəyə daha yaxın münasibətlər qurublar. Bu mənada Türkiyənin imkanları və potensialının daha geniş olacağını düşünürəm mən. Bəli, qərar mənim. Çox gözəl məsələyə toxundunuz və sizin son dediyiniz cümlədən də belə başa düşə bilərik ki, əgər Birləşmiş Ştatlar Türkiyə ilə bilərəkdən münasibətlərini koruyacaqsa, burada çox güman ki, Birləşmiş Ştatların münasibətini koruyacağı ölkənin siyasi Türkiyə ilə bitən deyil. Nəzərə alsaq ki, Türkiyənin dostları da var, yaxşı münasibətdə olan ölkələr də var. O ki, qaldı, biraz əvvəl qeyd etdiniz, müdafiə sənayesi cəhətdən asılılıq məsələsinə. Burada da F-35-lərin ardınca yenə belə iddialar olarsa, baxın, misal üçün, dünən sırağa gün Səlçuk Bayraktar açıqlama verdi ki, təxminən 15-20 il çəkəcək ki, biz F-35-lərin daha ucuz, daha effektiv alternativini tapa bilək. Bu cəhətdən də Türkiyə, o sizin biraz əvvəl qeyd etdiyiniz müstəqillik, sənaye sayəsindəki müstəqilliyini tam şəkildə təmin edə bilər, sırf qırıcılar baxımından. Və indi bir məqam da var, biraz əvvəl dediniz, hansı istiqamətlərdən Birləşmiş Ştatlara bu təsir göstərir ki, dırnaqarası soyqırımla bağlı açıqlamalar verilsin. Ermənistan tərəfi müxtəlif formalarda bundan əvvəl də yalançı soyqırımını tirajlayıb və elə tirajlamaqda da proses gedir. Bu məsələnin bir tərəfi anti-türk ideyası olaraq. Məsələnin ikinci tərəfi konstitusiyalara, konstitusiya aktlarında yazılar var ki, soyqırımı və digər məsələlər, siz bu məsələni daha yaxşı bilirsiniz. Baxın, burada konflikt niyə görə biraz da genişlənir və nə dəyişməlidir ki, vəziyyət normala doğru geçsin? Təxminən bir dəqiqə vaxtımız qalıb, xahiş edəcəm bu müddət ərzində cavab edirsiniz. Türkiyəyə qarşı Ermənistan soyqırım iddialarından imtina eləməlidir. Türkiyənin ərazi bütövlüyünü tanımalıdır. Konstitusiyasını dəyişməlidir. Və qarşılıqlı hörmət, ərazi bütövlüyünə hörmət çərçivəsində münasibətlərini qurmalı və bərpa eləməlidir. Və əgər Türkiyə ilə Ermənistan arasındakı münasibətlərin normallaşmasını istəyirsə Amerika, Bidenin soyqırım ifadəsini işlətməsi heç də buna müsbət təsir göstərməyəcəkdir. Tam tərsinə olduqca mənfi təsir göstərəcəkdir. Nisbətən, ikinci Qarabağ müharibəsindən sonra Azərbaycan ərazilərini işğaldan azad edildikdən sonra nisbətən Azərbaycanın və Türkiyənin çabaları ilə yaradılmış olan nisbətən əməkdaşlıq imkanları da bu soyqırım açıqlamasından sonra daha da ortadan qalxmış olacaq. Studiyamızın qonağı Cavid Vəliyev idi, Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin şöbə müdiri. Biz bugün Bidenin sabaha olan açıqlamasından danışdıq, edə biləcəyi açıqlamadan nə deyə bilər, soyqırım dırnaqarası sözünü işlədəcək, yoxsa yox. Bu hansı formada ölkələrarası münasibətlərə təsir göstərəcək, bu barədə Cavid müəllim bizə ətraflı məlumat verdi və bizə ayrılan vaxt burada yekunlaşır. Ayr 24-ün efirində gündəmə baxdınız, görüşənədək.